PTK'nın şartları ağır olduğuna görə bizə PTK vermirlər. Yəni imkanımız çatır ki, məsəl üçün ayda 200 manat ödəməyə. Babək Əsgərov iki uşaq atasıdır. Evləndiyi gündən kirayələrdə yaşayır. Dediyinə görə, ipoteka imkanından yararlanıb, özünə mənzil almaq istəsə də buna nail ola bilməyib. Maddi durumu ilə ipoteka kreditinin şərtləri uyğunlaşmadığından hər müraciətində banklardan imtina cavabını alır. Gənc aləyəm. Yəni, ailədə, məsəl üçün, 500 manat gəlirimiz var. 500 manat gəlir əsasında bizə ipoteka vermirlər. Ya 500 manatdan yuxarı olmalıdır. Yani 700 manatdan yuxarı olmalıdır ki, sizə ipoteka düşsün. Respublikada ipoteka kreditlərinin verilməsinə artıq 7 ildir ki başlanılıb. Əvvəllər kredit şərtləri bir qədər sadə olsa da, son 2 ildə əksinə olaraq, xüsusən də əmək haqqı istiqamətində sərtləşdirilib. Gəncədə əksər ipoteka kreditlərini verən banklardan aldığımız məlumata görə, hazırda bu istiqamətdə şəhərdə 550 nəfər növbə gözləyir. Bu il cəmi 93 Gəncə sakini kredit alıb. Ev alanlardan 17 nəfəri adi, 76 nəfəri isə sosial ipotekadan yararlana bilib. Banklardan bildirilib ki, hazırda kreditlər əsasən hərbiçilərə verilir. Belə deyək, onlarda həm əmək haqqı yüksəkdir hərbi qulluqçularda, həm statusa bəzi hallarda baxırsınız ki, məcburi köçkünün statusu var, şəhər idarəsidir, dövlət qulluqçularıdır. Sadəcə bunlar gənc ailələrə şamil olunur. Gənc ailədə bildiyimiz kimi 35 yaşa qədər ailə qurmuş şəxslər sayılırlar. Yəni, ancaq hərbiçilər də yaş məhdudiyyəti olmadığına görə, ona görə bunlar üstünlük təşkil edir. Respublikada vətəndaşların adi ipotekalardan yararlana bilməmələri əmək haqqının aşağı olması ilə əlaqədardır. İqtisadi və Sosial Tədqiqatlar Mərkəzinin direktoru Vüqar Bayramovun bildirdiyinə görə, hazırda Respublikada orta əmək haqqı 400 manat təşkil edir. Lakin adi ipoteka yolu ilə 30 min manatlıq ev almaq üçün təxminən 800 manat rəsmi əmək haqqı sənədi təqdim edilməlidir. Təbii ki, bu iqtisadi baxımdan arzu iqtisadi baxımdan əslandırıla bilmək üçün bütün hallarda ipotek üçün tələb olunan əmək haqqı ilə orta aylıq əmək haqqı arasında əlaqənin olması gerekir. Müsahibin bildirdiyinə görə digər çətinlik faiz dərəcələrinin yüksək olmasındadır. MDB ölkələri içərisində ən yüksək faiz dərəcəsi məhz Azərbaycandadır. Belə ki, Respublikada adi ipotekalar üzrə faiz dərəcələri 8, güzəşli olduqda isə 4-dür. Lakin Türkiyədə 5.8, Rusiyada bu rəqəm 3.7, Qazaxıstanda 2, Kanadada isə ümumiyyətlə 1% təşkil edir. Faiz dərəcələrinin yüksək olması ipoteka kreditləşməsini gecikdirir ki, bu da ölkədə tikinti sektorunun da normal templə inkişafına imkan vermir. İtiraf eləmək lazımdır ki, indiyə qədər ipotekanı gözləyənlər, maraqlananlar çox olub. Ancaq ipoteka faizinin yüksək olması hamını təbii ki, yayındırıbdır. İndi ipoteka faizinin gözlənildiyi kimi, əgər aşağı düşməsi olarsa, bu həm gənc ailələrin evlə təmin olunması, bir də ki, təbii ki, tikintinin inkişafına öz təsirini göstərəcək. Hazırda Gənclər və İdman Nazirliyi ilə Milli Bank ipoteka kreditlərinin sadələşməsi istiqamətində xüsusi proqram hazırlayaraq Nazirlər Kabinetinə təqdim edib. Mütəxəssislər proqramda subay gənclərin ipoteka kreditlərindən yararlanmaları ilə yanaşı, faiz dərəcələri, əmək haqqı və ilkin ödənişlərin sadələşməsi haqda təkliflərin də yer aldığını bildirirlər. Bu proqram qəbul edilərsə, gələn ildə Babək Əsgərov kimi az təminatlı gənc ailələrlə yanaşı, subaylar da özlərinə ipoteka krediti ilə ev ala biləcək. Yəni, mən də istəyirəm ki, öz şəxsi evim olsun, öz ailəmi, uşaqlarımı öz evimdə böyüdüm. Yəni, kirələrdə çox qalmayayım.